İndi isə daha ətraflı. Noyabrın 6-sına deyə ölkə üzrə pambıq qəbulu məntəqələrinə 270.993 ton məhsul təhvil verilib. Dövlət Statistika Komitəsi bu göstəricinin ötən ilin eyni dövrü ilə müqayisədə 34,7% çox olduğunu bildirib. Bu il ölkə üzrə 100.111 hektar ərazidə pambıq becərilib. Bunun 13.741 hektarı Saatlının, 10.452 hektarı Ağcabədinin, 10.257 hektarı Biləsuvarın, 10.140 hektarı Bərdənin payına düşür. Beyləqan 9706 hektarla bu siyahıda 5-cidir. Daha ətraflı indi təqdim edəcəyimiz sujetdə. Pambıqçılıq Beyləqanda kənd təsərrüfatının ənənəvi və aparıcı sahələrindən biridir. Dövlətin pambıqçılığın inkişafına dəstəyi Beyləqanlı fermerləri yenidən bu sahəyə qaytarıb. Ötən il 9600 hektarda pambıq əkib becərən Beyləqanlı fermerlər bu il ərazilərini 9706 hektara çatdırıblar. Dünyamallar kəndinin torpaq sahələrinin də çoxunda pambıq becərilib. Dünyamalların əsas donaşacağı pambıqla bağlıdır, heyvandarlıqla bağlıdır. Üstünlüyü pambıqçılıq təşkil edir. 25 ildir pambıqçılıqla məşğulam. Demək olar ki, pambıq gəlir gətirən sahədir. Amma onu sentinerin qazanmaq üçün agrotexnika qaydalarının hamısı vaxtlı-vaxtında işləmək lazımdır. Dünya Mallar kənd sakini Eyvaz Rüstəmov da 4 ildir ki, pambıqçılıqla məşğul olur. Bu il 47 hektar sahədə pambıq əkib və becərməni agrotexniki qaydalara uyğun apardığından bol məhsul yetişdirib. Orta hesabına 35 sentnerini məhsul vermişik. Gördüyümüz bu sahə birinci bitişimiz xoşa gəlimli olmadı, təkrar səpində. Ona görə də biraz gecikib. Bu sahədə də 30-35 sentner məhsuldarlıq var. Flaş deyilən növ var, onu əkmişik. Bu sahədən birinci üzə 30 sentner pambıq gözləyirik. İkinci üzdə elə bilirəm, bir 10 sentner təzədən pambığımız olacaq. Bu il havalar pambıqçılıq üçün əlverişli keçib. Sentyabr və oktyabr aylarında yağış yağmadığından pambığı rahat yığmaq mümkün olub. Son günlərdə yağan yağış da ümumi nəticəyə ciddi təsir edə bilməyib. Beyləqan rayon ərazisindəki pambıq sahələrinin təxminən 80-85%-ində yığım başa çatdırılıb. Qalan ərazilər təkrar əkin nəticəsində səpilən sahələrdir. Bununla yanaşı ikinci dəfə yığıma ehtiyacı olan ərazilərdir. Bütün bunlar bu ayın sonuna qədər yığılaraq tam şəkildə təhvil veriləcək. Hava şəraiti pambıqçılıqda çox mühüm məsələdir. Hava nə qədər isti keçərsə, pambıq da bir o qədər tez yetişəcək, keyfiyyətli olacaq. Yığımda da itkiyə yol verilməyəcək. Amma digər önəmli amillər də var. Bura becərmədə agrotexniki qaydalara düzgün əməl olunması, vaxtında gübrə, pestisid və su verilməsi də aiddir. Fermerlər bu şərtlərin hamısına əməl ediblər. Üstəlik də sahələrə məhsuldar pambıq sortları əkilib. Biz bir çox sortlardan, pambıq sortlarından istifadə edirik Beyləqanda. Deməli, ADN 120-dir, flaşdır, bəzi altın 440-dir və öz yerli sortlarımızdan gələcəkdə istifadə eləmək nəzərdə tutulur. Odur ki, biz sınaq üçün, deməli, Aznexi 195 sortunu əkmişik, 15 sentinərdən artıq məhsul götürmüşük. Yəni, biz onu taxıl yerinə, yəni iyun ayından sonra əkdiyimiz üçün məhsullar sözü yoxdur, biraz aşağıdır, ancaq bunu birinci yığımın həyata keçirmişik. İkinci yığım üçün də havanın yaxşı keçməsi zəmin yaradacaq. Yəni bu 15 yox, daha artıq olacaq. Beyləqanda pambıq yığımına 37 kombayn cəlb olunub. İndiyə qədər 27.256 ton pambıq yığılıb. Bu, ötən ilin eyni dövrü ilə müqayisədə 45% çoxdur. Ölkə üzrə isə 270.993 ton pambıq yığılıb. Bu da ötən ilin eyni dövrü ilə müqayisədə 34,7% çoxdur. Pambıq yığımında Saatlı rayonu yenə birinci yerdədir. Bu rayonda indiyə qədər pambıq qəbulu məntəqələrinə 38.572 ton məhsul təhvil verilib. Bərdə 31.120 tonla ikinci, Ağcabədi 30.000 tonla üçüncüdür. Beyləqan bu sırada dördüncüdür. Pərviz İmranoğlu, Mənsur Həsənov, Elqun Qəmbərov, Kazım Quliyev, Xəbərlər. Növbəti ildən aqrar